Apardı elinde çay içecek. Yukarı gitti. Çay iskansız geldi. Çaysız gitti. İskanlı gitti. Ulan bu bir şeydi. Eşeği maşındır. Gözəl də dağa qalxmağı var. Qeyd öyrədi o. Anladım onu. Jip. Jip. Jip də 85.000 manatdır. Hələ işləmişim. Allah güzel bir şey. Təzələri bahalar biraz. Onun altına odun atına ait. Nə bilim, o qiymətə gedib mən ev alaram maşın almaqdansa. Məsəl üçün. Mən o başına qoşum yəni. Oyunda razı verəcəm. Düzdür, maşın gözəl şeydir də, insanı yaxşı göstərir. Məsələn, valla, sən bəyənməyən insanlar var, onların gözündə daha da uca olursan. Yaxşı geyim, yaxşı həyat, sən hörmətini artırır. İnşallah, inşallah. O çətinlikdəydi, deyirdilər ki, insanı ağlına görə qarşılayıb, geyiminə görə yola salırlar. İndi elə deyil. O arpa İndi boş söhbətdir. Hamının geyiminə görə, stilinə görə, maşınına görə, evinə görə, işinə görə qarşılayırlar. Ona maraqlı deyil, sənin ağlın, savadın var yoxsa yox. O qədər TikTokda savadsız, o qədər ucuz, o qədər düşük insanlara dəyər verib qaldırıblar ki, belə pis çıxmasın. Cəmaatın şotuna maşın görməyənlər maşında sürür, bahalı evdə də yaşayırlar, ayaqlarının altı kafel, başlarının üstü. Amma gedib hansısa bir qazi şəhid ailəsinin evinə baxanda deyirsən, bu nədir? Adam məhtəl qalır. Bəzən dünyanın gözü çordur. Kimə qiymət verib, kimə qiymət verməməyi bəzi insanlar seçə bilmir, ayıra bilmir. Bax, mən ona görə həmişə dilimin bəlasına düşürəm, yanıram ki, ucuz insanları qaldırıb dağ başına qoymayın. Keyfiyyətsiz deyə baxırsan, keyfiyyətsiz. İki kəlmə sözlə gündəmə gətirirlər, keyfiyyətsiz. Heç nəyə yaramayan, heç bir şey eləməyən insanı qaldırıb dağ başına qoyurlar. Durub mən də bəyənirəm, arada mən də seyr edirəm, canlısına da girirəm. Baxırsan ki, keyfiyyətsiz. Demirəm, ha, gəlin məni tərifləyin, qələt eləyərəm, heç ehtiyacım da yoxdur. Yox, bəs. 5 dəqiqə otur ya da ged abed elə. Yarı eləyək ki, bunlar qalıb qurulmasın. Bir dənə canlıdan çıxın, mən yığarsan da təcili, qurban olum. Səninlə işim var, sənin köməyin lazımdır mənə. Yox, yox, Allah eləməsin. Mən nə paxıllıq eləyərəm, heç kimin. Az mən keyfiyyətsiz insanların nəyin paxıllığını seçəcəm. Onu mənə bir. Bir çox insanların şotuna, evindən qırağa çıxmayıb, cəmaatın şotuna evində oturub yemək yiyənin nəyinin paxıllığını çəkəcəm. Az mənim şükür Allah, alnım açıq, başım dik, zəhmətimlə, əziyyətimlə xidmət eləyirəm. Söhbətə gələndə deyirəm ki, yəni qabaq idi ki, insanları savadına görə qarşılayıb, geyiminə görə yola salırdılar. İndi amma elə deyil. İndi insanların geyiminə görə qarşılayırlar. Maraqlı deyil. Səni qarşılayan şəxsə maraqlı deyilsən. Sən ağlında nədir, savadın nədir? Keyfiyyətsiz olsun da belə sənin bahalı ayaqqabıva görə səni qaldırıb dağ başına qoyacaq. Bu zəmaniyə gəlib çıxmış. Mən onu deyirəm. Nəyin doğması? De Quran haqqı. Sən evun altında ölərəm. Yaşımı keçirləşdi. Konuşan yemiştim. Nəmisən? Doğru deyirsin, nə bu da doğru var. Sən? Hə, mama o sevgili. Cana qurban, Cana qurban, Evindeki ne vardı? Bu nədir? Telefonlarımıza zəncilər gəlir. Alo. Bəli. Salam, salam. Buyurun buyurun. Eğleşirsiniz. Siz WhatsApp-a yazın, zəhmət olmasa. Bəli. Sağ ol. Gəl, biraz gözlə. Salam. Hazır tutar var yoksa ne var? Yox, var. Hamısı. Ət göy qarın mənim. Ay Allah, özdə içinə noxud da töküb.
Qarnı yoxsa doğranı? Yox. İçirsiniz? Ya dışı. Nasıl olacaq? Göy verəriz də, mən göy verərsin. Göy? Hə, sən qarın ver. Nahid, mən çörək gətir. Mən ruhum fakirdir. Bir şey sizə çörək doğramasam yeyə bilmirəm. Qarın, göy, ət. Hansı? Tanıdaq deyəsən. Bəli. Bir qarın. Sizə mənim. Mən göy verərsin. Yağ vurun. Burada yeyirsiniz də yəqin ayaqüstü. Acımızın ruhu kasıbdır. Get doğğa ye kızım, get. Get iç, get. Telefonum burada, gel götür. Diye orada. Şeye girdin internete. İnternete girdim, var da sen qoşulmuşsan. İnternetin şu kabirlərini gətirirlər. Çəksəydilər, canımız dincələrdi. Yemək yiyəcək paltarı giysin sən. Hə. Ama qəşəng. Ay bibi, 53 kiloyam, başıma dönüm. Ama qəşəng. Yox, arıqlıq yaxşı bir şey deyil. Haydi. Valla, istəmirəm mən arıqlığını. Ama çok qəşəng. Bir de takip ediyorum. Kızım, ben de yoktum. Ben de Gəlirsiz, kitabı qızdırdı, keçdi yolun otayına. Güya da indi sən onları görməmişdin. Yol boyu deyib gülə-gülə gəlmişlər. Kitabı sifariş verib keçdi yolun o tərəfinə. Onlar da gəldi, istəyirdi. Bu cöydü bu qarım. Sarıqda var. Minur, bir... Nə versin sizə? Kızım, Hayır. bir paçka salfetka götüreceğim. Göy. kurban Bir olayım. dənə əlavə göy. Daysan. 2 dənə göy. Eka nə yersən Eka? Nə yersən? Bir dənə də əlavə qarın. Oy da sarıqlı gəlsin sana. Yo. Ola bilər. Olsun da. Nə olur. Xeyirli olsun, görürəm. Sağ ol, sağ ol. Bomba kimi. Bir dənə arkası. Hə, hə. Bir dənə. Bura bax. Pul indi bu dəqiqə lazımdır orada. Qoy səbirli ol, həll edeyim pul məsələsini sonra şey. Yaş. Siz göy yediniz. Yaş. Şu, o 4050 karta vuracaq. Bravo. Səbirli ol şey bilən, səbirli ol. Sərin mama. Dərincə xarcım. Sakitli gətirdik. Hacı, Eka nə deyirdin? Hə, susmaq. Vurmuşsun. Var, vurmuşam. Ha, ayran götürmə, sonra gedib bulaq suyu içərsən. Bu siqnal hansından çıxdı? Bu qarında digərləri göydü. İstəyirsiniz çıxın yuxarıda əyləşin. Yox, elə bura rahat durur. Niyyət edirəm, çıxacaq. Kitablar niyə bu qədər daxtıdır? Necə?
Tavlarınız niye bu kadar tatlı? Ne bileyim. Al biraz sarı su. Gel gel dön. Toy palakta toy, ne toydu? Yok. Ha? Meşan içinde değil. Palakta değil. Kaşayı olmam tamam tarifinde. Sonra ağzı bir Nahid qablarınız gəldisə, bəs dedim axı mətbəxə qab aparmayın. Onda bibiyə deyək ki, mətbəxə qab gələni yuyun. Çağızlar önce ki, qabları göndərəsin. Çək bibiyə deyək ki, o baçoku oradan göndərəsin. Yara bantı var, dedim getireyim. Yara bantı var. Yox, hə, onlar bəlkə. Gelin getireyim. Mətbəxdə də santa aptekadan yara bandı versin. Kaçtı servisi. Fakat onlarla geçti. Saçlar Sonra güzel. alışarlarla hələ qalır. Sizinlə bir görüntü yığdığımız yer alaysınız. Bulaktan yukarı. Tamam işte. Ne kadar gidiyor? Nə verdiniz? Nahid, bir sabla. Oturdu yazıyor biz. Kardal karnı falan. Ne vermiş bu? 5 göy çıkarın. 5 Ha, kilo, beş kilo. 16. 5 köy. Çıkarın. 3 Bir daha kola. Xeyr, Yok yok. belli. Ben kirasıymış. 5 kilo çıkarın 16. Kola. Kola yarım. Geldi. Bir de tarifim. Bir de ayran. Bir de ayran. 19 50, 20 50. Ayağımız da düşmedi. Hanımlar yaralandı. Sabah kapı vardı tamam. Allah size asıl gitti. Sağ olun. Sağ olun. Sağ ol. Sağ olun. Burada tuz var böyle. Anne, burada tuz var. Duz yox, get gətir. Minaşka duz Yok gətir. istemem, sen de şu her zaman bunu Gətirsin də, Ha gətirsin. git getir de kızım. Minaşka qabda belə açıq duz gətir. Hə, Bir də nəniyə də tez. bir dəstə 150 versin. He. Yediler hepsi